düşüncəli, musiqili, sənət dolu bir veriliş. Pərvin Sultanbəylinin təqdimatında Bakının səsi. Hüseynov Əhliman Manafoğlu 1986-cı ildə Bakı şəhəri Binə kəndində dünyaya gəlib. 24 saylı musiqi məktəbini bitirib. Bugünkü çəkilişimizdə bizə göstərilən köməyə görə Kürdəxanı qəsəbəsində yerləşən Nur Garden Ailəvi İstirahət Mərkəzinin rəhbərliyinə öz təşəkkürümüzü bildiririk. Salam, axşamınız xeyir olsun əziz izləyicilərimiz, xoş gördük hər birinizə. Bakının səsi dedikdə gözəl musiqilərlə sizin zövqünüzə oxşamağa bugün gəlmişik. Bugünkü qonağımız da Bakı kəndlərinin sayılıb seçilən klarnet ifaçısı Əhliman Manafoğludur. Xoş gəlmişsiniz Əhliman bəy. Mən də hər vaxtınız xeyir olsun, mən də salamlayıram bizə baxan dəyərli tamaşaçıları. Pərvin xanım, sizi salamlayıram. Çox sağ olun. Verilişiniz uğurlu olsun inşallah, uğurlarınız bol olsun, ağa qardaşımıza Allah can sağlığı versin, proyektlərə həmişə maşallah tutumlu olub, Allah işinizi avant eləsin inşallah. Mən də minnətdaram, dəyər vermişsiniz, çağırmışsınız verilişinizə, sizə minnətdaram, var olasınız. Çox sağ olun. Əhliman bəy, necə oldu ki, siz bu sənəti seçdiniz? Bu sənəti mən ta uşaq yaşlarımdan, 11-12 yaşlarımdan belə götürək, bu kənd toyları olurdu, bizdə kənddə binədə, baxırdım klarnet ifaçılar, uşaq da olsam musiqi duyumum, yəni məni getirdi, ora çıxartdı ki, mən bu sənəti sevdim. Hətta atam mənə bir alət aldı, Allah ilə nəvzi rəhmət eləsin, atam o klarnetlə mən hətta yanımda qoyurdum belə yatanda ki, heç anlayışım yox idi yəni klarnet alətində, yəni o qədər həvəsim olub bu klarnetə, yəni sevmişəm bu klarneti, gəlmişəm bu sənətə və peşman da döyürəm. Əhliman bəy, sizə belə bir sualına müraciət edeyim. Hər bir sənətçinin özünün öz idealı olur da sənətə gələndə və sizin seçiminiz kim olub, idealınız kim olub? Pərvin xanım, mənim müəllimlərim, Allah dünyalarını dəyişiblər, Allah rəhmət eləsin, qəni-qəni bütün böyük sənətkarları, dünyasını dəyişən sənətkarları, Allah qəni-qəni rəhmət eləsin. Mənim, belə deyək də, not müəllimim, əlifba müəllimim, Vaqif müəllimi olub, Vaqif Məmmədov, Allah onu qəni-qəni rəhmət eləsin, yəni klarneti mənə əlifbanı öyrədib. Sonra bizim kənddə bir klarnet ifaçısı var idi, dəyərli sənətkar idi, Allah onu qəni-qəni rəhmət eləsin, Firdosu müəllim. Yəni, bütün bizdə Binə kəndinin toylarını Firdosu müəllim eləyib hamısını. Mən o kişiyə baxmışam, sənəti sevmişəm. Sevmişəm və Allah qismət eləyib bir neçə ildə mən o kişidən dərs almışam. Ustad dərsi mənə keçib, Allah onu rəhmət eləsin, yenə deyirəm, bizim kənddə şükür olub klarnet çalan, Firdosu müəllim olub, Allah qəni-qəni rəhmət eləsin, Elman olub bayaq qeyd elədiyim kimi, Allah o dünyalarını versin. Yəni, imin o Firdosu müəllimin bugünkü, yəni çörəyimdəki, yediyim o çörəyi belə deyək də, o Firdosu müəllimimin əziyyətidir. Yəni, mənim üstümdə ona baxıb sevmişəm birbaşa belə deyək də. Allah rəhmət eləsin. Allah cəmi bütün sənətkarları, dünyasını dəyişənləri rəhmət eləsin. Əhliman bəy, beləliklə, tamaşaçılarımızı çox intizarda saxlamayaq. Keçək sizin ifalarınıza, dinləyək, zövq alaq. Thank you.
sağ olun, Əhman bəy. Çox zövq aldıq. Yəqin ki, tamaşaçıların da zövqünü oxşaya bildik. Mütləq, mütləq. Əhliman bəy, bildiyimizə görə sizin gözəl evladınız Hüseyin sizin sənətinizi davam elətdirir. Bu barədə bizə məlumat verərdiniz. Pərvin xanım, Allah bütün balaları saxlasın. Mən bütün böyüklərdən üzr istəyirəm dönə-dönə. Bəli, düz vurğuladınız. Hüseyin, Allah bütün balaları saxlasın. Hüseyin sənətə gəlməyi də belə oldu ki, bilim Hüseyin, yəni min çox sənət var da, başqa bir sənətlər var. Yəni, nə ürəyin istəyir, ged, oxu da, yəni. Dedi, yox, iminli yapışdı ki, mən iminli klarnet alətini, o da məndən beş bətər çox vurğun oldu bu klarnetin. Mən bunu heç yerdə açıqlamamışam. Bu sənət bizə mənim ulu babam belə götürək də, Suraxanı kəndindən Həcərli kişi. Çoxdan söhbəti deyə, bu beş isə onun haradasa bunun tarixçəsi çox böyüdür. O klarnet ifaçısı olub, 40-cı illər, 45-ci illərdə, yəni belə dünyasını dəyişib. O, oradan bu bəlkədə bizə gəlib çatıb, yəni bizdən də indi Hüseynə keçib, indi onu mən deyə bilmərəm. Yəni onun sənətində də gəlməyə belə bir şey oldu ki, yəni ki, dedi, iminlə mən bu aləti sevirəm, yəni bu alətin dalıcanda gedirəm və şükür Allaha çox yaxşı da gedir, mən buradan onun müəllimlərini də salamlayıram. Bu yaxınlarda festival oldu bir neçə ölkədən, oradan qran pilini götürdü hətta bu yaxınlarda. Ondan qabaq neçədən festival olub, yerləri, birinci yer, ikinci yerləri götürüb. Şükür Allaha ki, hələ ki, yaxşıdır. İnşallah, Allah gələcəklərini xeyirsinə eləsin. İnşallah, uğurları daima bol olsun. Allah sizdən razı olsun. Əhliman bəy, istəyirəm, keçək növbəti musiqinizə. Mən üzr istəyirəm, o musiqin haqqında olar bir balaca arayış verim. İndi bir gözəl musiqi ifa edəcək. Bu musiqi Allah qəni-qəni rəhmət eləsin. Bizim ustad, kamança ifaçımız Habil Əliyev, Allah qəni-qəni rəhmət eləsin. Onun bir ifası var. Bu Pəncərə filmi var, yəqin hamısı baxıb onu qeyd edib. Orada bir musiqi var, Vasifi rəqsi. Onu inşallah qismət olsa bir kompozisiya şəklində sizlər üçün ifa eləyərik inşallah. İnşallah. Thank you.
bəy, sizin bu ifanızdan sonra məndə belə bir sual yaranır. Siz Bakı kəndlərində çox dəvət alırsınız və iştirak edirsiniz. Bu barədə bizə məlumat verərdiniz, zəhmət olmasa. Pərvin xanım, ilk növbədə Allah Taala Azərbaycanımızı, xalqımızı qorusun. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Bunu bayaq qeyd eləmədim. Qazilərimizə Allah şəfa versin. Şəhid valideynlərinin qarşısında baş əyirəm. Biz belə sözün pis qımasın, elə bir kənd yoxdur ki, orada, yəni olmayaq da, yəni redqə halda olar ki, o kənddə olmayaq, o da ki, yəni zanit olsun. Yəni bizim toylar belədir ki, 3 ay, 5 ay, 1 il qabağızadan yazılır, 6 ay qabağızadan yazılır. Görürsən ki, həmən günlərə başqa kənddərdən toy çıxır, yəni götürmək olmur. Allah Azərbaycanımızı qorusun, yenə deyirəm, Bakımızın 32 kəndidir, rayonlarımız da dəyər verirlər, sağ olsunlar, çağırırlar. Yəni, hələ bir kənd yoxdur ki, orada, yəni ki, olmayaq, belə bir kənd yoxdur. Hər bir kəndin, Pərvin xanım, öz adət ənənəsi var. Məsəl üçün, bizim kənddə bir qeyri-adət ənənə var, yəni çox kəndlərdə yoxdur. Bir Nardaran kəndində var, bir də bizim Binə kəndimiz var. Məsəl üçün, Beyhanamıza da o bütün kəndlərimizdə olur, hərəsində bir cür olur. Məsəl üçün, bizdə kənddə toydan sonra tonqal olur, yəni belə bir şey var, tonqal olur həyətdə. İfa olunur, oxuyan, məsəl üçün, xanəndə həyətdə tərif edir, aparatsız, zatsız dəm yedirik də biz yəni. Yəni, bizdə, məsəl üçün, kənddə belə bir qeyri-adi ənənə var. Yəni, Türkan kəndi olsun, Hövsan kəndi olsun, hər kəndin öz bir adət ənənəsi var. Məsəl üçün, Hövsan kəndində səhər ondan orada qoyun kəsdi olur, filan, bəsməkan, düz səhər 3-ə izən, 4-ə izən toy davam edir. Məsəl üçün, Türkan kəndində orada da bey hamamı olur. Belə deyədi, dəniz qırağı deyirlər, yəni kənd cəmaatı. Belə hər kəndin özünə uyğun, öz adət ənənəsi var. Yaxşı ki, bu kəndlərimiz var, bu adət ənənəni qoruyub saxlayıblar. Mən minnətdarlıq edirəm. Həmişə də bu kəndlərdən hörmət görmüşük, dəyər görmüşük. Allah qorusun Azərbaycanımızı. Amin, amin, amin. Əhliman bəy, mənim özümə maraqlıdır ki, məsələn, Bakı toylarında daha çox hansı rəqsi oynayırlar, daha çox hansı rəqsimiz sevilir? Pərvin xanım, çox rəqslərimiz var ki, Bakı kəndlərimizdə rəqs edirlər. Bizim ağır kişilərimiz var, qosəli havası, məsəl üçün, duranda kəndlərdən bilirsən ki, 3 dənə axsaqqal, 5 dənə axsaqqal gəlir. Bilirsən ki, bu qosəli oynayacaq, başqa bunun adı yoxdur. Yəni, cavanlar, məsəl üçün, xan çobanı oynayırlar. Yəni, də hər cavanın bir rəqsi var. Elə qosəli demişkən, gözəl bir qosəli havasını İfa eləyək bizim tamaşaçılarımızda ki, izləsinlər inşallah. Buyurun, dinləyək, zövq alaq.
Çox sağ olun. Qoçay rəqsi bizim köhnə rəqslərimizdən idi. Bəli, köhnə şirən rəqsi düzdür. Dinlədik, zövq aldıq. Allah can sağlığı versin. Çox sağ olun. Əhliman bəy, eyni şənliklərində çox olursunuz, toylarımıza çox gedirsiniz. Orada hansı sənətkarlarımızla eyni səhnəni görüşürsünüz? O haqqında bizə məlumat verərdiniz. Fərvin xanım, Allah bütün böyük sənətkarlara can sağlığı versin. Getdiyimiz toylarda da çox sənətkarlar olub ki, Allah qəni-qəni rəhmət eləsin. Aftandil müəllim, Xanlar müəllim dəfələrlə olub ki, bizim böyük sənətkarlarımızla bir məclislərdə, bir toylarda çox olmuşuq. Bizim müğənnilərimiz, xanəndələrimiz bir çoxu ilə günün bugünkü günündə də ki, görüşürük, yəni toylarımıza düşürük. Yəni belə deyək də, böyüklərin yanında kiçiklik eləmişik ömür billah. İndi bəzi cavanlar var ki, valla necə gəlirlər bilinmir. Böyük bilmirlər, kiçiyi bilmirlər. Biraz onlar da böyük kiçiyi saxlasalar, çox yaxşı olar. Yəni biz ömür billah böyük kiçiyi saxlamışıq, yəni böyüğün yanında. Bizdə kənddə böyük sənətkarlarımız gəlib, məsəl üçün, Planet ifaçıları, Allah canlarını sağ eləsin, dünyasını dəyişənləri Allah rəhmət eləsin. Həcə Əmid oğlu ilə toylarda düşmüşük dəfələrlə, Allah onu qəni-qəni rəhmət eləsin. Bizim gözəl Planet ifaçımız olub, sənətkarımız olub, Allah rəhmət eləsin. Məsəl üçün, toy, indi toy yesi bizi götürüb, yəni arzusudur. Amma biz gəlmişik, görmüşəm burada Həcə Əmid oğlu burada da, onun yanında utanmışıq Planet alətinə, məsəl üçün, deyməyə ki, böyükdür. 9-10-un yarısı, məsəl üçün, həzi Allah rəhmət deyib, götür, ifa elə də sənə də istəyirlər. Yəni, o dərəcədə biz böyük kiçik saxlamışıq. İndi bəzi cavanlar var, valla gəlirlər, nə böyük bilirlər, nə kiçik bilirlər. Bir çox sənətkarlarla biz, elə günün bugünkü gündə də yenə dediyim kimi görüşürük, toylarımız, el şənliklərində görüşürük. Bir çoxu ilə Allah dünyasını dəyişənlərə də rəhmət eləsin. Yerdə qalanları, Əliz əmi var, burdan salamlayıram, Allah ona can sağlığı versin. Bizim Aqsaqqal Planet ifaçımızdır, Hakim müəllim var bizim gözəl Planet ifaçılarımızdan, Allah ona da can sağlığı versin. Qulam Mirzə müəllim var, bunları qeyd eləmək lazımdır. İsrafil əmi var, Allah can sağlığı versin. İndi hansısa adı çıxar yadımdan, bizim dostlarımız var, Şəmsi var, İslam var. Çoxdur Planet ifaçılarımız var, dostlarımız da hamısı görüşürük günün bugünkü gündə də toylarda. Rafail var, mənim qardaşım, Hüseyin var. Hamısı ilə yəni, toylarda görüşürük, bir-birimizin hörmətini saxlayırıq. İndi bəziləri yenə dediyim kimi gəlirlər, valla nə böyük bilirlər, nə kiçik görsən. Abi, belə şeylər olur. Əhliman bəy, siz indi qeyd elədiniz ki, Hacı Həmid oğlu. Allah qəni-qəni rəhmət eləsin o. Allah Zahid Sabrabaddın da rəhmət eləsin. Bunlar sənətkar olublar sözün əsil mənasında. Bir də Yengibar var mənim qardaşım da o da gözəl sənətkardır. Onu qeyd eləməsəm olmaz. İnşallah gələn verilişlərimizdə onu da dəvət eləsəz. Çox şad olarıq valla. Çünki bu kişilər sənətkardırlar sözün əsil mənasında. Sənətə görə əziyyət çəkən insanlardılar bunlar. Yəni əziyyətlərini itirmək olmaz bunlarında. İnşallah gələn verilişlərimizin birində də Hacı Həmidoğlunun xatirəsinə gözəl bir veriliş hazırlayacaq. 100%. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Thank you.
Bugünkü çəkilişimizdə bizə göstərilən köməyə görə Kürdəxanı qəsəbəsində yerləşən Nur Garden Ailəvi İstirahət Mərkəzinin rəhbərliyinə öz təşəkkürümüzü bildiririk. Əhman bəy, bu cür gözəl musiqilər ifa edirsiniz. Zəhmət olmasa bizə ansambl haqqında məlumat verərdiniz, necə yarandı? Pərvin xanım, Köhnə Bakı ansamblın yaranma tarixi 2007-2008-ci illərə təsadüf edir. Bizim hamımızın tanıdığı gözəl müğənnimiz Yaşar Cəlilov var, biz onunla qardaşlıq eləmişik. Bu ansamblı da bir yerdə yaratmışıq, belə deyək də.
Yəni, mən özüm heç bir müğənni ilə çalışmıram. Yəni, bir Yaşar Cəlilov oyla da biz qardaşlıq eləmişik. Sonra ansambl yaranıb 2007-2008-ci illərdən və günün bugünkü gününəcən o ansambldan bir neçə nəfəri, belə deyək də, ələkdən keçərək indi uşaqlarımız neçə illərdir bir yerdə bu Köynə Bakı ansamblı ilə sastavla neçə illərdir bir yerdə fəaliyyət göstərir, yəni. Çox uşaqlar gəlib gedib, müəyyən səbəblərdən indi alınmayıb uşaqlar dəyişiklik olub, amma ki, bir neçə illərdir ki, bu uşaqlarla əməkdaşlıq eləyirik, bunlardan qardaşlıq eləyib, belə deyək. Ansamblın üzvləri, Pərmin xanım, Zar qardaşımdır, neçə illərdir bir yerdə işləyirik, qarmon ifaçımız, Samir qardaşımızdır gitar alətində, Elçindir sinsatır alətində, Əlidir nağra çalan zərb alətlərində, Əlidir Eldar qardaşımdır udanik alətində. Səs rejissorumuz da ki, Yusuf qardaşımızdır bugün əziyyətimizi çəkir. Səs operator demişkən, olub ki, məsələn, siz elşənliklərində olan bir zamanda işıqlar sönsün, siz ifanızı davam etmişsiniz. Çox elə şey olub, Pərvin xanım. Həddindən artıq çox elə olub. Məsəl üçün, hansısa bir musiqini ifa eləyirik, qulaq asıllarda belə deyək ki, işıqlar sönüb anı moment. Yəni, o ifanı axıracan eləmişik. Dəfələrlə olub bu. Yəni, sən işıq söndürsə, onu sən saxlasan, o sənin zəifliyindir. Ya da xamlığı olar ki, işıq getdi, qorxum, deyandım ki, işıq nöş getdi. İşıq getdi, getdi. O vaxtı dədə-babalarımızın vaxtında beyəm aparatsız ifa ediblər bizim böyük sənətkarlarımız. Dəmiyədir, biz belə deyirik, dəmiyə, Toğxananın dəmiyə ifa ediblər, aparatsızlarsız. Bir neçə il bundan qabaq, məsəl üçün, Pələngin oğlunun toyunda Ramin var bizim qardaşımız. Rəqqaslar oynayırlar, böyük bir toydu, gedir. Işıqlar animamet söndü. Söndü, ifa da olundu, rəqqaslar da oynadı və bir toya maraq gəldi, qeyri-adi bir maraq gəldi. Məsəl üçün, belə şeylər çox olur. Hətta xanəndə belə, məsəl üçün, bey tərifidir, gəlib ya oxuyur xanəndə, şıx söndü xanəndə, o da oxuyur. Məsəl üçün, özünə güvənən xanəndələr var ki, məsəl üçün, söndü də şıx da davam edir. Yəni, düzdür, bir saat da davam eləməsə, yəni, belə deyək də, ayaq verə bilir də, yəni də. Beləliklə, Əhman bəy, keçid alaq növbəti musiqimizə, dinləyək, zövq alaq.
Çox sağ olun, Əhman bəy. Zövq aldıq. Çox xoşumuza gəldi, bəyəndik. Əhman bəy, belə bir sual yaranır. Bu gənc nəsil, klarnet ifaçıları özlərini sevdirə bilirlərmi bu ifalarla? Çox gözəl sualdır. Bu bizim yaralı yerimizdir. Pərin xanım, gənc klarnet ifaçıları var, gəlirlər maşallah. Mən onlara bir şey tövsiyə eləyərdim ki, böyük-kiçik yeri bilsinlər. Biz böyükləri görəndə onların yanında klarnet alətinə əl vurmağa belə abırhəya eləmişik. Yəni, indiki bəzi, o da hamısına aid deyirə, bəzi cavan klarnet ifaçıları var ki, bu sənəti bizə qoruyub saxlayanlar olub, böyük sənətkarlarımız gəlib bugünkü günə çıxıb, əziyyət çəkiblər. Biz də əziyyət çəkirik ki, yəni bu sənət yaşasın. Yəni bu sənəti ucuzlaşdırmaq olmaz. Yəni 5 manata görə gedib, nə bilim, bayırda, bucaqda, ortada, yəni eləməsinlər bunu, böyük kiçik bilsinlər, hörmət bilsinlər. Klarnet ifaçısı üçün, məsəl üçün, toxana qururlar, toxana. Musiqiçi üçün yuxarı başda yer salırlar, məsəl üçün. Musiqiçinin səhnəsi var, yəni öz səhnəsi var, özünü idarə eləmək üçün səhnə düzəldirlər başda. Yəni, o səhnəni qoyurlar, gedirlər, bir də görsən, ortada ifa eləyirlər, nə bilim, küçədə ifa eləyirlər, bayırda ifa eləyirlər. Bəzi klarnet ifaçılarına aiddir, yəni fikir versələr, lap əla olar. Hüseyində görürsən, gedir, toylara dəvət alır, gedir, görür böyük sənətkarlardır, onlardan icazə alır, hətta belə ki, onlar yəni ifa edir. Yəni, belə olmalıdır, böyük çək, yəni, nə olsun onu dəvət ediblər, toya gəlib, mən dəvət eləmişəm, istəyirəm səni, amma ki, böyük çək var səhnədə, sənətkar var, oturubsa burada, yəni, böyük çək olmalıdır. Qab belə deyək, böyük çək olmalıdır. Beləliklə, verilişimizin sonuna gəlib çatdıq. Verilişimizdən çox böyük zövq aldıq. Bizə abunə olmağı, bizi izləməyi unutmayın. Gələn görüşlərə dək.